اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله الذي جعل الحمد مفتاحا لذكره وسببا للمزيد من فضله ودليلا على آلائه وعظمته. والصلاة والسلام على سيد المرسلين وخاتم النبيين مولانا أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد العظيم وعلى آله الطيبين الطاهرين المكرمين ولا سيما على سلالة النبوة وبقية العترة والصفة صاحب الزمان ومظهر الإيمان ومعلن أحكام القرآن. اللهم نور بنوره كل ظلمة وهد بركنه كل بدعة واقسم به كل جبار وأخمد بسيفه كل نار وأذل بسلطانه كل سلطان. آمين رب العالمين. شيطانın vesveselerin bazı amiller var ki onların vasıtasıyla mümkündür insan defeliye, uzaklaştıra. O amillerden birin ikisin okumuşuq. Üçüncüsü budur ki, Kur'an'da da işare olup, hadislerde de tesrih olup, deyilip, insan bu barada orucudan kömək ala ve isti'inu bis-sabr ve's-salat. Orucun bu barada bize kömeği deyebilir. Orucun hasiyetinde bu var ki insandan şeytani, şeytanın vesveselerin uzaklaştıra. Elbette orucun barisinde üç mətləb insan bu barədə deyə bilər. Biri orucun özüdür. Her zaman olur olsun, her münasibetiyle olsa orucun özünde bu hasiyet var. İmam-ı Sadık aleyhisselam peygamberimizden hadis nakledir. Deyir Hazret sahabelerine buyurdu: Ala uhbirukum bi şeyin in entum faaltumuhu tabaada'ş şeytanu minkum.
كما تباعد المشرق من المغرب. Hazret bazen söhbet ediyende soruşurdu. İstiyorsunuz size bir şey diyeyim. Onlar da adeten deyirdiler ki, bəli istirik, buyur. Hazret onlardan soruşdu. İstiyorsunuz size bir şey haber vereyim. Ne barede özü deyir. Deyir size bir şey diyeyim ki, eğer ona emel etseniz, in entum faaltumuhu, eğer ona emel etseniz, teba'ade şeytanum minkum. كما تباعد المشرق من المغرب. نجا مشرق مغربدن uzaqlaşır. مشرق gün çıxan tərəf. مغرب gün غروب eləyən tərəf, gün batan tərəf. Həzrət buyurur, نجا مشرق مغربدن uzaqlaşıb bir şey diyeyim size ki siz ona emel etseniz şeytan sizden o cür uzaklaşar. Meşrik mağribden uzaklaşan kimin? Qalu bela ya Resulallah, buyur. Hazret buyurdu, es-savmu yusavvidu vechahu. Şeytan ki size gelir, şeytan ki istiyor girsin damarlarınızın içerisinde, damarların kanı kimin fırlansın, işlesin, sizi məğlub eləsin, qələbə çalsın size, buyurur, oruc onun karşısında dayanabilir. Yani bu kudret var orucda. Buyurur, siz bu işi eğer görsöz beli ola, onun üzün qara eler. O istediğine çata bilmez. Başı aşağı olar. Yunus ibn Zebyan deyir, İmam-ı Sadık aleyhisselam'a mən sual verdim, ərz elədim. Dedim, ağa, məlləzi yubaidu anna iblis. Hansı şeydir ki, şeytanı bizdən uzaq eləyər? Dualarımızda demirik, Allah, şeytanı bizdən uzaq elə. Bunu hamımız deyirik. Həzrət ona cavab verir. O bilir ki, deməklə olmaz axı, deyəsən oturasan, deyəsən əməl eləməyəsən, ondan bir şey olmaz. Ona gərək bir müqəddimə düzəldəsən, ona gərək bir ayağa durasan, bir iş görəsən, ondan sonra Allah da sənin sözünə baxa, uzaqlaşdıra. Deyir, İmam Sadık Aleyhisselam'dan soruştum ki, o hansı şeydi ki, onu bizden uzaklaştırar? Deyir, Hazret, Peygamberin kelamın tekrar elədi mən için. Buyurdu, Es-som yusavvidu vechahu. Oruc onun üzün qara eləyər. Oruc onun karşısında dayanabilir. Orucda bu kudret var, bu tutum var ki dayana, mukavemet eliye şeytanın barisinde. Onun
həcməsinə, hücuminə cavab verə bilə. Bir nəfər deyir, alimdir, üləmadan biridir. Qədim karivanlar ki gedərmişlər, ziyarətlər, qeyri ziyarətlər fərqi yoxdur müsafirətlərdə, karivan idi. Atla, dəvə ilə 50 nəfər, 20 nəfər, 30 nəfər, 5 nəfər, 3 nəfər minirdilər. Məsələn, Kərbəladan Nəcəfə, Nəcəfdən Bəsriyə, Bəsrədən Mədiniyə, Mədinədən Xorasana səfərlər belə idi. Və yollarda oğrular var idi, yol kəsənlər varmış o zaman. İndi modeli dəyişilib onların. İndi də var. İndi modeli dəyişilib. O vaxt gəlirmişlər, yolun qarşısında dayanırmışlar. Bunlar ki gedirlər səfərə, bunları saxlayırlar, soyurlar. Nələri var, əllərindən alırlar, pulları var, yeməkləri var. Deyir, biz karivanla gedirik, gördük ki, bir dəstə çıxdı qabağımıza. Baxdıq, gördük, hə, bunlar o yol kəsənlərdilər. Soydular, bizdən nə var idilər, aldılar. Yeməklərimiz də var idi, özümüzlə götürmüşdük ki, yolda yemək üçün. Bunlar deyir, onları da aldılar bizdən, biz qaldıq əli boş, da bizlə özümüzlə işləri olmadı. Biz də gəldik, hazırlaşırıq ki, çıxaq gedək də dayı, belə oldu. Gördük, bunları oturdular, açdılar, yeməkləri yeyirlər. O bizim yeməkləri elə gözümüzün qabağında. Deyir, bunlar başladılar yeməyə, biri yemirdi. Oturmuşdu belə baxırdı o birsilər. Deyir, mən ona yaxınlaşdım, təəccüb elədim ki, axı bu cür bunlar hamısı yiyir, sən də onlarla insan da, bə nə əcəbsən? Deyir, dedi, mən orucam. Dedim, sən oruçsan, amma yol kəsirsən, amma cəmatın malını alırsan əlindən. Deyir, baxdı mənə, bildi ki, mən deyəsən, o birsilərlə biraz fərqliyəm, məsələn, onlar mənə baxanda, məsələn, bir ustad kimi baxırlar, alim kimi baxırlar, o da başa düşdü. Deyir, dedi, ağa, bunu da özümə çıxış yolu saxlamışam, sülh yolu. Bəlkə inşallah elə bu məni çəhdi bir yana tərəf. Bunu da saxlamışam da, bu bir dənəni də saxlamışam. Deyir, mənim xoşuma gəldi, çünki belə də olmalıdır. Bütün əlaqələrin hamısını insan qırmaya Allahına. İnsan yoldan da çıxsa, yolunu da azsa, azqınlığa da düşsə, heç olmasa bir dənə, iki dənə saxlaya məbadə üçün. Körpülərin hamısını İnsan xarab eləməyə arxadakı körpüləri. Bəlkə bir gün lazım oldu qayıtdın arxıya. Birin saxla heç olmasa. Bu pistör, bu yaxşıdır. Deyir, mənim xoşuma gəldi bu söz. Amma çıxdıq getdik. Deyir, bir il ondan sonra idi, ya iki il ondan sonra Məscidül Həramda təvaf eləyirdim, onu gördüm. Məscidül Həramda təvaf eləyirdim, gördüm o oğlanı. O da mənə baxırdı, bildim o da məni tanıyıb. Mən də baxdım, tanıdım. Bir-iki dəfə baxandan sonra yadıma saldım ki, bu həmin oğlandı ki, orucudur. Deyir, yaxınlaşdım, nə var, nə yox elədim. Dedi, ağa gördün, o oruc işin gördü. Gördün ki, oruc işin gördü. Mən onlardan ayrıldım. Mən qayıtdım, yolumu tapdım. Və Allah da məni hidayət eləyib, bugün ona təvaf eləyirəm Allaha. Yəni, orucun xasiyyəti var. Xasiyyətindən biri budur ki, dayana bilir şeytanın bərabərində.
Bu bir mətləb. İkinci mətləb bu barədə orucun ayıdır. Yəni Ramazan ayı. Ramazanda da bu xasiyyət var. Orucun özündə də bu xasiyyət var. Hər vaxt tutasan, istər Ramazan olsun, istər qeyri Ramazan. Ramazanın ayında da bu xasiyyət var. Peyğəmbər buyurur, elə ki oruçluğun ayı daxil olur, göğün qapları açılır və gulliqət əbvabul cəhim ya cəhənnəm. Cəhənnəmin qapları bağlanır və sol siləti şəyatin, şeytanları bağlayırlar oruçluğun ayında. Oruçluğun ayında da bu xasiyyət var. Həzrət buyurur Əli əleyhissalam, Ləmma həzərə şəhru Ramazan, elə ki Ramazan ay daxil oldu, qamə Rəsulullah, Peyğəmbər durdu ayağa, bizə xutbə oxudu. Allaha həmd elədi, Allaha səna elədi, ondan sonra bizə belə buyurdu. Əli əleyhissalam Peyğəmbərin xutbəsini danışır bizə. Deyir, Peyğəmbər buyurdu, Əyyühən nas, cəmat, Kəfakumullahu əduvvəkum minəl cinni vəl ins. Allah sizi düşmənizin barəsində kifayət elədi. İndi istər insan olsun o düşmən, istər şeytan olsun, fərqi yoxdur. Ondan sonra Peyğəmbər buyurdu, Ələ və qəd vəkkələlləhu əzzə və cəl bi kulli şeytanin mərid səbiinə min mələikəti. Allah hər bir şeytana 70 dənə mələkə göndərir ki, onu kontrol eləsin, nəzarət eləsin. Məhdudlaşdırsın onu. Fəleysə bi məhlulin hətta yənqəziyə şəhrukum haza. Ayın axırına qədər onu bıraxmayacaqlar. Saxlayacaqlar ta ay qutarsın. Oruçluğun ayında Pərvərdigar-ı aləm öz bəndələrinə yardım göstərir. Yardım nədir? Düşməninin qollarını bağlayır. Düşmənin bağlayır ki, bunlara hücum eləyə bilməsin. Həzrət buyurur, birinci gecə Ramazan ayında Allah Cəbrəilə nida eləyir. Buyurur Cəbrəil, enzil ələl ərd, yen yerə, get nazil ol. Fəqullə fiyhə mərədətəşşəyatin. Get o şeytanları ki, istəyirlər ki, insanlara hücum eləsinlər bu ayda, get onları bağla, zəncirlə onları, qoyma. Hətta la yufsidu ələ ibadi sovməhum. Ta onlar mənim bəndələrimin, orucuların xərəb eləyə bilməsinlər. Görürsən, oruçluğun özündə də bu xasiyyət var. Ona görə də böyüklər ehtiram eləyirdilər oruçluğa. Ehtiram eləyirdilər. Onu qarşılayırdılar, istiqbal eləyirdilər. İstiqbal qarşılamağa deyirlər. Gedirsən bir qonağın qabağına, qarşılayırsan, ona deyir istiqbal. Bədrəqə nədir? Bədrəqə yola salmaq. Qonağı yola salırsan, aparırsan ki, yola salırsan, ona deyirlər bədrəqə. Deyir, bozorqan, böyüklər, alimlər, ariflər, övliyalər, onlar oruçluqdan həm istiqbal eləyirdilər,
bir gün, iki gün, üç gün oruçluqdan qabaq orucu başlayırdılar. Bu onun istiqbalıdır, bu onun qarşılamağıdır. Bir neçə gündə oruçluqdan sonra, fitir bayramından sonra müstəhəbbidir 6 gün oruç tutasan. O nə orucudur? Oruçluğu yola salırsan. Oruçluğu yola salırsan. Və onun xasiyyəti var. Bir nəfər deyir, Safyan-ı Suri, o deyir, deyir, mənim bir dostum var idi Məkkədə. Yaxşı əlaqələrimiz var idi, görüşürdük, Məsid-ül Haramda, Təvafda, başqa yerlərdə dostuduq. Deyir, mənə vəsiyyət elədi. Dedi, mən sənə inanıram, səndən səmimiyyətim var, səndən dostluğum var, mən sənə vəsiyyət elirəm. Vəsiyyətlərin elədi. Onlarla işim yox, ta bura çatdı ki, mənim quslumda da sənin nəzarətin olsun, kəfənimdə də nəzarətin olsun, dəfnimdə də hazır ol, nəzarətin olsun. Bir də o gecə ki, birinci gecədir, o gecə məni yadından çıxartma, dua elə, yatma, vəsiyyət elirəm dostluğumuza görə. İndi nə verdi, vermədi, onu da öz işləridir, özləri bilərlər. Amma səmimiyyət aləmində bu vəsiyyəti ona elədi. Necə xanım Fatimə-i Zəhra vəsiyyət elədi Əli əleyhissalama birinci gecəni, birinci gecə. İnşallah görəcək, deyəsən ki, çox mühümdür birinci gecə. Çox çətinliklər var onda, Allah hamımızın inşallah o gün fəryadımıza çatsın. Amin. Deyir, mən də qəbul elədim. Qəbul elədim. Ta günlərin birində müddəti keçdi, bu xəstələndi, dünyasını dəyişdi. Vəsiyyətləri, mən nə demişdi, onları hamısını necə lazımdı yerinə yetirdi. Quslun, kəfənin, dəfnin, hamısını yerinə yetirdim. Deyir, indi birinci gecəsi dəfn olub, mən də söz vermişəm ki, yatmayayım, bunu dua eləyim. Deyir ki, mən dua elədim, bilmirəm nəyini. Deyir, bilmirəm, çünki onun bir müəyyən əməli yoxdur ki. Deyir, Quran oxuyuram, Allaha yalvarıram, ilahi belə idi, yaxşı idi, belə mümin insanıdır, xəyir insanıdır. Hamıya müsbət fikri var idi, xeyrat, belə sözlərdən deyirəm. Ta gecə oldu yarı. Deyir, gecə yarı olanda mən də tək oturmuşam, mürgülədim, yuxu apardı məni. Deyir, yuxu aparanda gördüm, bir iddə gəldilər, mənə dedilər ki, sən zəhmətə düşmə, dur get, biz varıq, biz onu bu gecə qoruyacaq. Deyir, yuxudan durdum, ayıldım, gördüm, bu nə yuxu idi mən gördüm. Getdim, təzdən dəstəmaz aldım, gəldim, oturdum, yenə də yalvarıram, zikr eləyirəm, onu dua eləyirəm, yenə də məni yuxu tutdu, yuxu təkrar oldu. Üç dəfə deyir, bu yuxunu gördü. Sonra deyir, mən ona dedim ki, onlara, nə üçün siz bu işi görürsünüz? Deyir, onlar dedi ki, bunun sənin kimin oturub dua eləməyə onlara ehtiyacı yoxdur. Bu özü işlərin görüb, oruçluqdan sonra 6 gün oruç tuturdu, oruçluğu yola salırdı o, bədrəqə eləyirdi. O buna bəs eləyəcək bu gecə. O buna bu gecə bəs eləyəcək. Mən adətən bilirsiniz ki, çox yuxuzat sözü danışmaram. Yuxu belə gəldi, yuxuda belə gördü. Çünki bizim hədislərimiz var, biri min yuxuya dəyər. Amma hərdən yuxuda da bir ilham var, bir irşat var. Adam yuxudan da bir, düzdür bunun hədisləri var. Orucun hədisi var, oruc müstəhəbbidir. 6 gün oruçluqdan sonra oruç tutmaq müstəhəbbidir.
ve o oruçluğu yola salmaqdır ve onun xasiyyətleri de var. Bizim yuxuya ihtiyacımız yoxdur. Ama bazen görürsen, yuxuda da belə-belə şeyleri insana deyirlər. Yuxuda da belə-belə söhbətleri insana başa salırlar. Deyir, üç dəfə mən o gecə yuxuda gördüm həmən şeyi, soruşdum axı, nə üçün siz belə mənə təkid edirsiniz? Dedi, sənə ehtiyac yoxdur bu gecə. O özü öz işin görüb. Nə eləyib öz işin görüb? Dedi, o oruçluqdan sonra 6 gün oruç tuturdu, oruçluğu yola salırdı. O 6 gün oruc bu gecə ona bəs eləyər. Yani oruçluğun özünün de xasiyyəti var. Həm orucun xasiyyəti var, həm oruçluğun xasiyyəti var. Bu iki. Üçüncüsü de budur ki, bəzi aylarda, bəzi günlərdə, bəzi münasibətlərdə biz üçün Allah orucu müstəhəbbi eləyib. Oruçluq ayı, oruc hamıya vacibdir. O müstəhəbbidir. Hamıya vacibdir. Amma oruçluqdan sonraki o 11 ayda da bəzi aylarda bizə Allah müstəhəbb eləyib. Viladətlərin bəzilərində müstəhəbbidir. Peyğəmbərin viladəti o 4 gündən biridir. Peyğəmbərin məbəsi o 4 gündən biridir. Qədir-xum o 4 gündən biridir. Bir də Dəhvül-ərz Ziqədənin 25-i o 4 gündən biridir. O oruçlar ki var, Rəcəb ayının oruçları var, Rəcəb ay qarşıda gəlir, müminlər özün hazırlayırlar oruclara, Rəcəb ayının orucuna. Həzrət buyurdu, mən bu hədisi ildə bir dəfə, iki dəfə ürəyim istəyir ki, elə özüm üçün də yaxşı olur deyəndə, müminlər də eşidəndə tikrar yaxşı olur. Cavan uşaqlar da var, onlar bəzisi birinci dəfə də eşidir belə şeyləri, onlar üçün də yaxşıdır. Peyğəmbər buyurdu, əgər bu insan, o ki, həzrətə yalvarırdı, həzrət gedirdi, qəbir sandıqdan səs gəldi, ya Rəsuləllah, həzrət dayandı, dua elədi, sahabələr soruşdu, ya Rəsuləllah, nə əcər? Dedi, qəbirdə əzab eləyirlər birin. O məni çağırdı, ona görə dayandım. Sonra deyir, mən dua elədim və Allah da qəbul elədi. Onun əzabından Allah keçdi günahından. Bunlarda diyor söhbətim. Söz o bir cümlədədir ki, Peyğəmbər buyurdu. Peyğəmbər buyurdu bu hadisədən sonra. Buyurdu, and olsun Allaha. Əgər bu qəbirdə yatan insan ki, bugün onu o cür əzab eləyirlər, əgər Rəcəb ayında bir gün oruç tutsaydı, bu əzaba giriftar olmazdı. Rəcəb ayının orucunun xasiyyəti var. Viladətlərin orucunun xasiyyəti var. Zihiccə ayının birinci 10 günü Quranda təkid olub, biri qurbandı, 9 günün orucu təkid olub, heç nəylə o əvəz olmaz. Həzrət buyurur, əgər bir insan Zihəccə ayının əvvəl 9 günün oruç tutsa, onun ömrünün hamısını oruc yazarlar ona. Bax, bu oruclar nə üçündür? Bu oruclar onun üçündür ki, şeytan insandan uzaqlaşa. Hədis belədir. Peyğəmbərimizin hədisi bax belədir. Buyurur, innə Səvmə səlasəti əyyamin min kulli şəhrin. Əgər bir mömin hər ayda 3 gün oruç tutsa, bilirsiniz ki, qəməri aylarla, ərəb aylarla, ayın birinci gününün orucu müstəhəbbidir, 15-ci gün müstəhəbbidir, axirinci gün müstəhəbbidir. Hər aya Allah 3 gün oruc müstəhəbbi qərar verir. Birinci gün əvvəli,
ortası, axırı. 3 gün hər ayda bizə oruc təyin edir. Həzrət buyurur, yədilnə soğməddəhr. Bir ömür orucla o bərabərdir. Bir ömür orucla bərabərdir. Və yuzhibnə vəhrəssədr. İnsanın sinəsində olan vəsvəsələr ki, şeytan eləyir, ağa buyurur ki, o vəsvəsələrə cavab verən budur. O vəsvəsələri uzaqlaşdıran budur. Bunun gücü var ki, şeytanı insandan uzaqlaşdıran. Və hər, yəni vəsvəsə, insanın sinəsində vəsvəsə ki, şeytan yaradır, Həzrət buyurur, əgər bir insan hər ayın 3 günün oruç tutsa, ömrünün hamısını oruç yazarlar, o savabıdır, o heç. Onu ya verərlər, ya verməzlər, Allahın rəhmətidir, kəramətidir. Amma xasiyyəti nədir? Xasiyyəti budur ki, insanın sinəsində olan vəsvəsəni ki, şeytan yaradıb, o vəsvəsəni o aradan aparır. Dərd var, dərman da var. Necə bədənimizdə dərd var, dərman da var. Gedirsən, dərman alırsan, birin səhər, birin axşam. Bəzi dərman var, deyir, ayda bir dənə yiyəcəksən. Bəzi dərman var, deyir, həftədə bir dənə yiyəcəksən. Belə deyir, həkimlər bilir, niyə? Niyəsin, onlar bilirlər. Mənəvi məsələlərdə də o dərmanlardan var. O dərmanların biri budur ki, deyir ayda 3 dənə oruç tutacaqsan, biri əvvəl, biri ortada, biri axırda. Bax, o dərmanların biri budur. Bunun xasiyyəti nədir? Bunun xasiyyəti odur ki, şeytanı insandan uzaqlaşdırar. Allah hamımızın aqibətimizi xeyr eləsin inşallah. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعزم الأعز الأجل الأكرم وبالحسين يا الله يا الله يا الله يا الله يا الله يا الله Pərverdigara, əllərimizi naumid qeytərmə. İlahi, dualarımızı müstəcab elə. İlahi, hacətlərimizi rəvə elə. İlahi, aqibətimizi xətmə bi xeyr elə. Pərverdigara, xəstələrimizə şəfa kəramət elə. İltiması dua deyənlərin hacətlərin rəvə elə. Allah ölənlərimizə rəhmət elə. Pərverdigara, axir saatimizdə İmam-ı Hüseyn əleyhissəlamın mübarək qədəmlərin başımızın üstündən əskik eləmə. Pərverdigara, müsəlmanlara izzət kəramət elə. Xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənləri zəlil elə. İmam zamanımızın zuhurində təcil elə. Bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələvat.